Biz İmam Həsən xidmətçisiyik. Nəcəf Əşrəf şəhərindənik. İmam Həsən Əhl-i Beytdəndir. Biz də çalışırıq ki, İmam Həsənin əxlaqını davam elətdirək və İmam Hüseyn zəvvarlarının xidmətində dura bilək. Zəvvarlara məxsusi ərəb kofesi verməklə onların əhval-ruhiyyəsini qaldırırıq. Çünki bəzi zəvvarlar gecələri yatmırlar və yaxud az yatırlar. Bu səbəbdən gündüz yol gedərkən yuxu onların bu eşq səfərlərinə mane olmaması üçün tünd qəhvə onların yorğunluqlarını, yuxularını aradan qaldırır və öz hədəflərinə tez bir zamanda çatmaq üçün köməkçi olur. Biz də istirahat eləmədən bütün gecələrimizi və gündüzlərimizi İmam Hüseyn əleyhissalamın zəvvarlarına xidmətdə durmaqla keçiririk. Biz bu işi İmam Hüseynə və Əhl-i Beytə xatir eləyirik.